Salam, hər vaxtınız xeyir olsun. Yeni vlogda xoş gördük hər birinizi. Bugün nələr etdim, nələr hazırladım, bir qismini çəkiliş edib sizlər üçün paylaşım edirəm. İnşallah yorulmadan bəyəndiyiniz bir video olmuşdur. Belə evə lazım olan ərzaqlar alınmışdı. Alma, göyərti, spanaq, soğan, turp, banan, xiyar. Onları yerləşdirdim. Ət də alınmışdı. Əti də doğradım. Sümüklü hissələrini belə ayırdım. Yudum, təmizlədim. Suyunu süzdüm. Sonra ət çəkmə maşınından keçirdəcəm. Qalan hissəsini də yerləşdirəcəm buzluğa. Həyətimizdə saxladığımız toyuq ördəyi də kəsib təmizləmişdik. Onları da doğradım, yerləşdirdim soyuducuya. Və keçdim elə səhər-səhərmiş üçün şirniyyat xəmiri etməyə. Şirniyyat xəmirini edib təxmini 5-6 saat gözləsin deyə soyuducuya qoyacağım, gözləsin. Onun üçün səhər-səhər etdim ki, axşama qədər, mən işlərimi bitirənə qədər bu da soyuducuda qalsın, gözləsin. Stəkan yarım şəkər tozunun üzərinə 2 ədəd yumurta əlavə etdim. Çırpıcı ilə qarışdırıb biraz ağartdım. Biraz köpükləndikdən sonra üzərinə 100 qram yağ əlavə etdim. Biraz əzirəm çırpıcı ilə. Sonra qoyacağım parda əriməyə. Üzərinə üst dolu yemək qaşığı bal əlavə etdim. Biraz da belə qarışdırıb qoydum parda yağı tam açılana qədər qarışdıraraq gözlətdim. Parda tam açılana qədər yağı qarışdıraraq gözlətdim və pardan götürdüm. Üzərinə 6 yemək qaşığı süd, 2 paçka şəkərli vanilin, 2 çay qaşığı, dolu çay qaşığı soda əlavə etdim. Üzərinə 5 stəkan un əlavə edib xəmiri yoğurdum. Elə vaxt olub ki, bu ballı torta hazırlayanda 5 stəkan yarım un istifadə etmişəm. Amma elə vaxt olub ki, 5 stəkan un istifadə etmişəm. Qalır unun markasının, yəni markasına görə dəyişə bilər. Çox da bərk xəmir yoğurulmamalıdır əslində. Çünki bu soyuducuda 5-6 saat gözlədiyi üçün yumşaq xəmir olmalıdır ki, soyuducuda bərk yeyir. Belə, mən səhər-səhər yoğurdum, axşam çağı təxmini 5-6 saat gözlətdim, amma elə vaxt olub ki, axşam edib, xəmirin yoğurub, qoymuşam soyuducuya, sabahsı səhər-səhər götürüb, bir-bir kojikləri yayıb, fətirləri yayıb, kojikləri hazırlamışam. Xəmiri yoğurdum, üzərinə salafan çəkib dəsmal örtüb, qoydum soyuducuya və keçdim digər işlərimi görməyə. Thank you.
Biraz işlerimi gördüm, keçdim qəndi bişirməyə, qəndi bitmişdi, qəndi də bişirim, töküm listə soyusun, soyduqdan sonra doğrayacağım. Axşama da yeməyimi hazırladım, yarpaq dolması büçdüm. Həm yarpaq, həm əvəlişlə birlikdə dolmanı büçdüm, ikisinin qarışığı. Büçüb qoydum axşama, iftara bişsin. Beləcə yeməyi qoydum üstə axşama bişsin. Mən də şirniyyat xəmirini soyuducudan götürdüm. Üçündələrə ayırım, bir-bir yayım, kojikləri bişirim.
Ətirləri bir-bir yayıram. Mütləq yağlı çağız üzərində yayıb bişirilməlidir. İlk dəfə mən bişirdikdə yağlı çağızsız bişirdim. Əslində yağlı çağız üzərində görmüşdüm bişirilmə qaydasını. Amma mən götürüb yağlı çağızsız bişirdim. Çünki obri ballı quru tortları yağlı çağızsız da bişirirəm. Heç bir narahatçılıq olmur, yapışmır. Elə necə qoyuramsa, eləcə də listdən götürürəm. Bunu da eyni qaydada etdim, amma listə yapışdı. Onun üçün mütləq cərəc yağlı çağız üzərində yayılıb bişirilə. Belə bir-bir kojikləri, fətirləri yaydım. Belə çəngəllər, deşiklər açdım ki, çöpməsin. Keçdim kremini hazırlamağa. Stəkan yarım şəkər tozunun üzərinə bir ədəd yumurta əlavə edib çırpıcı ilə biraz açdım. Üzərinə stəkan yarım süd, bir xörək qaşığı nişasta, qarğıdalı nişastası, 2 xörək qaşığı un əlavə edib qarışdırdım və qaynara düşənə qədər, qatılaşana qədər qarışdıraraq ocağın üstündə bişirdim. Qatılaşıb qaynara düşdükdə ocaqdan götürdüm. Soyduqdan sonra kremini hazırladım. Kremi hazır olana yaxın üzərinə təxmini yarım stəkan qatılaşdırılmış süd, malako əlavə edirəm və 2 paçka da şəkərli vanilin əlavə edib biraz da qarışdırıb kremimiz artıq hazırdır. Kojiklərdə bir-bir bişdi. Belə mən dəmir qəlbdən istifadə etdim tam ölçüdə olması üçün forması, onun üçün belə dəmir qəlbdən istifadə etdim. Bir-bir kojikləri bişirdim, belə qaydada kəsdim. Kənarlarını isə üzəri üçün ovuntu edəcəm. Kojiklər bişdi, soyusun, kremləyim bir-bir.
Ballı tortum da artıq hazırdır. Üzərinə doğradığım qozları və kənarlarından çıxan artıqları ovuntu edib səpdim. Fətirlərin arasına da damla şokoladı və yaxud da doğradığım qozlardan əlavə edə bilərdim. Amma bu səfər hər dəfə edirdim. Daha doğrusu bu səfər etmədim. Beləcə tortu hazırladım. Bu tortu yup yumuşaq olur. Həqiqətən dadlı, ləzzətli bir tortdur. Yup yumuşaq pambuq kimi bir tortdur. Gözlətmək ehtiyac olmur. Yəni bir gün gözlətmək və yaxud da bir neçə saat gözlətmək ehtiyac olmur. Elə axşam çağı hazırladım. Axşam doğrayıb süfrəyə qoydum. Artıq axşamdır, oruclar açılıb, yeməklərimizi yemişik. Mən də belə çay süfrəsi hazırladım. Oturub çayımızı da içək və videonu sonlandırım. Bugünlük bu qədər olsun. Videonu bəyəndinizsə, bəyəni işarəsi qoyub, dəstək olmağı unutmayın. Sağ olun, sağlıqla qalın. Gələn vloglarda görüşmək üzrə.